Tolik Buyur. bak, telli iki dənə evladı var. Maşallah, iki dənə Kimin evladı var, anasıdır? böyük idilər özü də. Hə, telli neçə yaşları var? Telli xanım, bax siz İncəsənət Universitetinə qəbul olanda orada pedaqoqlar seçmə ixtiyarınız var mən bildiyimə görə. Çünki Gülyana xanımın tələbələri dedi ki, biz yazmışdıq ki, biz məstiri Gülyana xanım olsun. Bəsti xanım çox ağır xəsiyyətli xanımdır, yəni televiziyalardan görmüşsünüz. Yəni onun tələbəsi olmaq da biraz çox məsuliyyətlidir. Hansı cəhətlərinə çox belə xoşunuza gəlir bir valideyn kimi, bir sənətkar, bir müəllimə kimi? Ana kimi bizə analığı, doğmalığı, səsinə, sənətinə, xarakterinə, özünə, nə bilim, yəni ümumilikdə hər bir şey üçün, yəni sənətkar olaraq, ustad olaraq seçim. Bakının maralısan, Bakının maralısan, yar haralısan.
Canımızla bağlıyız bu torpağa bu leyla sıralarında kimi Qurbanım deyətim Ölsə ya da əyilməz Düşsə qara çəkilməz Bu vüqarlı xalqımı Qurbanım deyətinə Azərbaycan əyilməz Azərbaycan bölünməz Bir kərə qalxan bayraq Ay Azərbaycan əyilməz, Azərbaycan bölünməz. Bir kərə qalxan bayraq, bir daha enməz. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşa, yaşa. Yaşa Azərbaycan Yaşa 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 Azərbaycan Yaşa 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 Azərbaycan
mehriban, qayğı çeş bir insan ola. Mehriban, qayğı çeş bir insan ola. Mehriban ola, mehriban ola. Mehriban ola, mehriban ola. Yaşa Azerbaycan.